Salam, hörmətli kanal izləcilərimiz və sizə bu günləri Fərdalanında Heydər Əliyev prospekti yolunun tam yanında yerləşən 16 mərtəbəli binanın 2-ci mərtəbəsində 67 kvadratdan ibarət olan mənzil təqdim edirəm. Gördüyünüz kimi giriş bloklardır. Sələqəli təmir olunub, yaşayışlı binadır. Qaz, su, işıq daimidir, sənədi çıxarışdır. 67 kvadratdır. Buradan daxil oluruq mənzilimizin giriş hissəsinə. Bir otaqdan iki otağa düzəliyib, 67 kvadrat, qiyməti 60.000 manatdan ibarətdir. Bura mənzilin girişidir. Tavanında da əl işləri görürük, səliqə-səliqə təmir olunub, parketdir. Burada belə bir şkaf da qoya bilərsiz. Burada yerləşir sanitar qovşağı, mətbəx olan yeri, asma tavanlı yığılıb. Burada da böyle bir bir şıkkakla devam etsin yeri var. Kum isteğinin seçili gaz su ışığı dairedir. Binanın iki lifti var, ikisi de işleyir. Burada eyvan yerleşir, eyvanla tam şəkildə təmirlidir. Qazlı soyğazlı kombi aparatının yeri. Bu yataq otağı idi. Sonra yataq otağını təqdim etdim. Burda yerləşir qonaq otağı. Çox səliqələdə təmiri var. Burdan isə yerləşir mətbəx. Mətbəxinin yeri hazırdır, tam şəkildə razıfətinə qədər çəkilib. Günəşli bir yerdə, yaxşı bir yerdədir. Varşortda binanın tam qarşısında. İş yeri yaxınlığında böyük marketlər var, məktəb yaxınlığındadır. 67 kvadratdır. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa düzəlib, qiyməti 60.000 manatdır siz də mülkünüzü satmaq istəsəz, əsliq olan nömrə ilə əlaqə saxlayırsınız. Evnicə mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz, bildiriş zənglərini açırsınız ki, yeni evlər, mənzillər səhifəyə səhifələr diafsın, yeni evlərimizdən məzlumatlarımızla tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.